Növbəti sujetimiz özünün sadə kənd həyatından, hazırladığı mətbəx nümunələrindən bəhs edən videoları ilə sosial şəbəkələrdə çoxsaylı izləyici reytingi qazanan bir qadın barədədir. Qusar rayonunda yaşayan bu təsərrüfatçı və aşpaz xanımdan bölgə müxbirimiz Ramiz Ramazanlı görüşüb. Video materialı izləyək. Sujetimizin qəhrəmanı Qusarda özünə məxsus milli ənənələri ilə seçilən Hil kəndində yaşayır. Qəhrəmanımız özü də milli ənənələrə sadiq adamdır. Odur ki, mən də qiyafəmi milli üslubda seçərək Əzizə xalanın təsərrüfat sahəsinə gəlmişəm. Ömrünü ailəsinə, bir də kənd həyatının qayğılarına həsr edən Əzizə Rəmixanova yaşadığı evdən xeyli aralda mükəmməl təsərrüfat yaradıb. Elə ailənin əsas qazancı da təsərrüfatdan çıxır. Təsərrüfatında kartofu, pomidoru yetişdirməklə yanaşı, Əzizə xala ləzgi mətbəxini də yaxşı bilir. Təsərrüfat sahəsindəki komasında özünə məxsus mətbəx nümunələrini hazırlamaq üçün lazımi şərait yaradıb. Onun hazırladığı yeməklərin tərkibi, bişirilmə üsulları, hətta xüsusi torpaq soba da Əzizə xalanın təxəyyülünün məhsuludur. Gözümüzü açandan nənələrimiz, analarımız belə işlərlə məşğul olub. Biz də onlardan görüb götürmüşük. Ləzgilərin də bir çox maraqlı, yaxşı-yaxşı yemək içməkləri var, özünə məxsus. Onlardan biri də tikandır. Mən də indi bugün sizin üçün tikanın da bir neçə növü var. Güyərtili tikan bişirəcəyəm. Əzizə xala həm təsərrüfatçı, həm də aşbaz kimi fəaliyyətini sosial şəbəkələrdə maraqlı videolarla tamaşaçılara təqdim edir. Bir il ərzində oğlu ilə birgə hazırladığı video çarxlar çox saylı tamaşaçı reytingi qazanıb. Oğlum Əmirislanla fikirləşdik ki, belə maraqlı videolar yaradaq, ərsəyə getirək, YouTube-a qoyaq. Bir il başlamışdıq biz bu işə. Onda o qədər vaxtımız olmurdu. İndiki zamanda bu pandemi ilə əlaqədar vaxtımız da çoxalıb. Həftədə 2 dənə çəkilişimiz gedir YouTube-a. Əzizə xala videoları sosial şəbəkələrdə yaymaqla öz milli məişət və mətbəxini qoruyub saxlamağı və yeni nəslə ötürməyi qarşısına məqsəd qoyub. O həm də öz yüksək reytingli video şərhləri vasitəsilə müəyyən qazanc da əldə etmək barədə düşünür. Bugün biz Əzizə xalanın qonağı olduq, onun təsərrüfat və mətbəx işləri ilə tanış olduq. Hazırladığı ləzgi iskanının isə süfrədə özünə məxsus yeri var. Əllərinizə sağlıq deyirik. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Qusar.